Vehşi Kızılgül seriali ile tanınan Meksikalı aktör Raimundo Capitello koronavirüsten vefat edip bir gaz akşamaza istinaden bildirir ki 76 yaşlı aktör Meksika'daki hastaneye yerleştirdikten 800 gün sonra vefat edip. Qeyd edək ki, Raimundo mənim qara bacım üçün ağ qızılgül İtalyan evlənir. Vivanna, ana yoldaş, qadın, real həyatdan hallar, Juan Iris, sehirli gəlincik, Marisol kimi film və seriallarda rol alıb.